Bugünkü temamız bizim sabit cərəyan maşınlarının işə salınması və onların fırlanma sürətinin tənzimlənməsidir. Keçən dərs biz sabit cərəyan maşınlarının mexaniki xarakteristikalarından söhbət elədik. Bugünkü dərsimizdə isə biz onların necə işə salınıb, onların fırlanma sürəti necə tənzimlənib, o məsələlərdən söhbət edirik. İşə salma məsələsi sabit cərəyan maşınlarının əsas iki kəmiyyətdən asılıdır. Biri işə salma momentindən, bir də işə düşmə gəlir. Çalışmaq lazımdır ki, işə salma prosesində işə salma momenti böyük olsun, işə düşmə gəlməni isə kiçilir. İşə salma momenti böyük olarsa, iki maşının işə salma momenti, iki maşının müqavimət momentindən böyük olarsa, bu zaman maşın nə olacaq? İşə düşür. İşə salma prosesində bilirsiniz ki, başqa maşınların da işə salma prosesindən biz bilirik ki, işə salma zamanı, işə salma cərəyanı böyük qiymət alır, işə düşmə alır. Belə olur ki, bəzən, xüsusən bu sabit cərəyan maşınlarında daha böyük qiymətə malik olur. Ona görə ki, yaxın dövrəsinin müqaviməti çox kiçik qiymətə malikdir. Burada işə salma momenti, işə salma cərəyanı demək olar ki, işə salma böyük olur 50-dən 10-a kimi. Nominal momentdən maşını yəni böyük olur. Bunun da böyük, bax bu məsələyə fikirləmək lazımdır. Ona görə ki, işə salma cərəyanı çox böyük olduqda, bu yaxın dövrəsinin bütün parametrlərini pozur. Yakarın dolabının qızmasına səbəb olur. Kommutasiya prosesi pisləşir. Demək ki, cərəyan çox böyük qiymətə malikdir. Yəni, qılcımlar həddindən artıq. Yəni, maşını tez vurub müəyyən müddətdə bu işdən çıxarıla bilər. Ona görə çalışmaq lazımdır ki, həmişə işə salma cərəyanı nə olsun, kiçik olsun. Biz bilirik ki, sabit cərəyan maşınlarının İşə salma cərəyanı bərabərdir. Gərginlik çıxılsın elektrik hərəkət qüvvəsi, bir də lövbər dövrəsinin müqavimətidir. Burada işə salmanın başlanıcında, işə salma başlanıcında bilirik ki, omega bərabərdir sıfıra. Maşın tərpənməz vəziyyətdə olur və rotor sıfır vəziyyətdə olur, rotorun vəziyyəti, fırlanma sürəti. Onda elektrik hərəkət qüvvəsi bərabərdir. K, fi, omega. Demək, elektrik hərəkət qüvvəsi işə salmanın başlanıcında nəyə bərabər olur? Sıfıra bərabər olur. Onda biz belə bir formula yazarıq. İşə salma bərabərdir. U bölünmüş, summa, era. Era da bilirsiniz də, növbə dövrəsindəki olan müqavimətlərdir. Bu da nisbi qiymətdə 0,1-dən 0,2 arasında olur. İndi biz nə varmalıyıq? Çalışmalıyıq ki, vaxt bu işə salma cərəyanını nə varmalıyıq? Azaltmaq. İşə salma cərəyanını azaltmaq üçün bir çox yollar var. O yollardan biri üsullar var. O yollardan, üsullardan biri əlavə müqaviməti rotor dövrəsinə daxil edilməkdir. İkinci, gərginliyi nə varmaqla, azaltmaqla. Üçüncü, tezliyi, magnet seyirini azaltmaqla və s. Böyle yollar var. İndi biz onlardan əsas birinci, ən çox istifadə olunanı hasıdır? Ən çox istifadə olunanı əlavə müqamət yaxır dövrəsinə qoşmaq. İndi gətirək bura bir əlavə müqamət qoşaq. Yəni, işə salma bərabərdir. U. Bura nə var işəyik? Əlavə bir, er əlavə, işə salma müqaməti, nəvarici qoşucu. İndi biz çalışmalıyıq ki, bax, müqaməti qoşanda elə bir müqamət qoşmalıyıq ki, elə bir hesabat aparmalıyıq ki, o zaman işə düşmə cəryanı, bax, işə salma cəryanı da olsun, bax, bu qiymətlərdə. 1,1-dən maksimum 2,5 nominala qədər. İndi gətirək,
Bak, bütün bu qiymətləri yerinə qoyaq, oradan əlavə cəryanı, müqaməti təyin edir boşluğumuz. Eğer əlavə bərabər olacaq, gərginlik bölünsün cəryan, işə düşmə, bak bu işə salma. İndi işə salmanı belə yazarıq da biz. 1,1, 2,5, iyi nominal. Çıxaq. Lövbər dövrəsinin müqaməti. Demək biz əlavə müqaməti belə hesablaya bilmərik. Yəni biz nəyə bilməliyik? Maşının nominal cəryanını bilməliyik. Maşının nominal cəryanını bilməliyik. Gərginliyi bilməliyik. Bilirik ki, nominal gərginlik nə qədərdir? Tutaq ki, 220 voltsa burada 220 olacaq. Nominal cəryan tutaq ki, 5 isə burada 5 olacaq. Era da onun maşının öz o üstündəki lövhədə bax bunlar hansı göstərir. Ondan sonra biz bak bu maşının məqayətləri işə salaq demək. İndi mən bir dənə misal üçün göstərmişəm paralel təsirlənən maşın. Bilirik ki, sabit cəryan maşınları təsirlənmə dolanma, lövbər dolanma qoşulmasına görə aşağıdakı lövlərə bölünürlər. Paralel təsirlənən, qarşıq təsirlənən, bir də ardıcılan təsirlənən. Lazım da hər birinin gözünün tətbiq dairəsi var, hər birinin. İndi biz götürürük birinci paralel təsirlərlə. Paralel təsirlərlə baxmaq, hər iki şəhb aratmaq üçün bax, belə bir skemadan nağarımlar istifadə edirlər. Əvvəlcə, bax, o fırlanan, bax, o rıçaqdır, bu tənzimləyici rıçaqdır. Bu tənzimləyici rıçaqı qoyulur sıfır vəziyyətinə. Sıfır vəziyyətindən sonra onu da çıxardırlar təmiz, bu riyastatı. Ona görə ki, elə deyirlər ki, maksimum cəryan olsun, maksimum nə olsun, magnistik olsun burada. Sonra nə ayırıq? Sonra gətiririk, bax, o rıçağı bir vəziyyətinə, iki vəziyyətinə, üç vəziyyətinə, dörd vəziyyətinə, beş vəziyyətinə. Yavaş-yavaş, əvvəlcə bir vəziyyətində bütün, bax, bu riyastatlar hamısı qurulur. Bilirsin, cavabdil müqamət çox olanda həmişə işə salma cəryanı da böyük qiymətə var. Şəhz alma cəryanı, o momentin formulası var, onu bir yadınıza salsanız, görəcəksiniz ki, moment nədən asılıdır şəhz alma momenti? Şəhz alma momenti aktiv müqamətlə nə deyil, mütənasibdir, düzmür. Əvvəlcə polmur müqamətlə işə buraxılır, yavaş-yavaş sonra iki vəziyyətinə gətiririk. İki vəziyyətinə gətirəndə, bax, belə bir 1,1, 2,5 nominal olur. Sonra 2 vəziyyətinə keçirik, 3 vəziyyətinə, 4 vəziyyətinə, 5 vəziyyətinə bax belə bilə riyasladı, tam dövrədən çıxardırıq. 5 vəziyyətində tamamilə çıxır, demək, mühərrik riyasladsız işləyir. Bax bu, paralel təsirlənən maşının işə salınması. Bax bu qaydada paralel təsirlənən maşının işə salınır. Bir də var, bilirsin ki, qarışıq təsirlənən maşın. İndi bilirəm, orada laboratoriyada keçəndə göstərib, biz bunu məllim sizə yox. Qarışıq təsirlənən maşının 2 dolar olaraq, bir ardıcı dolar olaraq, bir də paralel dolar olaraq. Ardıcı, bax bu S1, S2 onun ardıcıdır. Bax bu dolaqdır. S1, S2 də onun paralel dolarıdır. Bax bu paralel dolardır. Bu əlavə dolaqdır. Bax D1, bax orada bir tərəfi D1-dədir, bir tərəfi D2-dədir. Rus dilində bunlar yazılır, dapalnitiyalıya bunlar deyirlər. Yəni, bax, bunlar bu ya bir də yaxırın bir tərəfidir, bu da ya iki, ikinci çıxışdır. Burada indi gənə, bunun bir tərəfində əlavə nəvərlərinin dolaq yerləşdirilir. Bilirsiniz ki, əlavə dolağını çox vaxt yerləşdirməkdə məqsəd nədir? Onun məqsəd odur ki, maşında yaranan kommutasiya prosesini yaxşılaşdırmaq üçün. Sonra ardıcı dolaqdır, S1, S2-dir. Bax, bu dolaqlardır. Bax, onun da qoşulma skemi, bax, bu cəhdi qaydadadır. Aşağıda bizdə var, o Füzuli mərdələri göstərərsiniz, onu bax, bu qaydada nalayınla qoşulmadır. Sağa doğru fırlanmada bu qoşulmadır, bu skemadır. Sola doğru fırlanmada da nədir? Bu istiqamətdən nalayınla qoşulmadır. Qoşulmadır. Bunların nəni keçirir? Hə? Bunların sağa doğru qanlığa keçirir. Keçir, dərək, devam. Sonra, bir də var ardıcıl təsirlənən maşın. Ardıcıl təsirlənən maşın da bilirsiniz ki, o yağırı tə,
təsirlənmə də olabilir, arzucu qoşulur. Ona deyilər, arzucu təsirlənmə mühərriklər. Bu da arzucu təsirlənmə mühərrikidir. Bax, bu da onun çıxışlarıdır, arzucu təsirlənmə göstərmişəm. Bir də var maşınlar, bilirsiniz ki, kənardan təsirlənən maşınlar. Kənardan təsirlənən maşınlar, paralel təsirlənən maşınlar kimdir, bunların qoşulması kimdir. Bircə, orada bir məsələ var ki, bax, bu, nədir, dolaq, burada bu şey, bir şey ki, dolağı yoxdur. Bu, təmiz kənardan olur, təsirlənən olur. Bax, ona deyirlər, bu kənardan qarşı, kənardan təsir. Yəni, bu, belə bir sistemiyə malikdir. Aha. Bax, bu, əlavə dolaq olsun. Olsun. Burada bunun yatır olsun. Olsun. Burada əlavə dolaq olsun. Olsun. Bax, burada bir dənə də dolaq olur. Buna deyirlər, ardıcı dolabı var bunun. Bir də var, paralel dolabı. Buna deyirlər, kənardan təsirlənən mühərrik. Oldu? Bax, bu D1-dir, bax, bu da D2-dir. Bax, bu C1-dir, bax, bu C2-dir. Y1-dir, Y2-dir. Ya iki buraq. Yəni, bu da bizim bu kənardan təsirlənən maşının sistemi. Bu kənardan təsirlənənin də sistemi bax o qaydada yerinə yoxdur. Bircə şeyləri bax o dolanın uclarını kənarda saxlayırlar. Bax bu maşınların demək olar ki, müqavimət qoşmaqla işə buraxılmasıdır. Bir də var birbaşa işə salmaq bu maşınlarda, bu üsulda var. Birbaşa işə salmaq balaca güclü maşınları, 1 kilovata kimi gücü olan maşınları nalaylılar birbaşa işə salır. Birbaşa işə salmaq düzdür, bu əlavə quruluşlar olmur, ekonomiki cəhətdən böyük nəyə qədər sərfəlidir. Olan var, gərək ki, güclü, böyük güclü maşınları belə buraxmaq, tərdiyyələr, icazə verir. Verilə bilər, icazə verilər. Lakin burada gərək şəbəkənin gücü müəyyən qədər güclü olsun. Yəni, böyük güclü maşını birbaşa işə buraxılırsansa, o zaman gərginlik düşküsü yaranır. O gərginlik düşküsü transformatorun gücü aşağı olarsa, başqa tələb ediciləri o dəqiqə işinə müəyyən təsirlər göstərir. Bir də var ki, gərginliyi azaltmaqla işə buraxmaq. Bunu əsasən nə ilə edirlər? Gərginliyi nə ilə azaltırsınız? Bu hamısı olursunuz, gərginliyi nalarsın, təmirləyirsin. Bunun nalarsın, kəhmək, bunun skeminin əhəmiyyəti yoxdur. Böyük güclü maşınları, bax, belə buraxırlar. Bizim laboratoriyamızda da bu var, onun ola bilsin ki, görürsünüz. Olur mu? İndi bir keçək maşınların fırlanma sürətinin tənzimlənməsinə. Sabit gəlin maşınlarının fırlanma sürətinin tənzimlənmək məsələsini biz onun elektromexaniki xarakteristikasının formulasını əsasən yerinə yetirə bilərik. Bu formulaya baxsaq, bu sabit gəlin maşınlarının mexaniki xarakteristikasının formulasıdır. Bu nə göstərir? Bu formula göstərir ki, omeqanın rotorun fırlanma sürətini növbəri aşağıdakı üsullarla nə var mı olan fırlanma sürətini tənzimləmək olur. Birinci, bax, bura müqamət qoşmaqlar. Qoşduq müqaməti. İkinci üsul, gərginliyi dəyişməklə. Üçüncü üsul, magnet yerini dəyişməklə. Bax, bu üsullarla nə var mı olan tənzimləmək olur. Burada K nədir? K burada mütənasibli əmsalıdır. P qüt-qütbülər sayıdır, N nadillərin sayıdır, 2, P, alfada paralel qolların nədir sayıdır. Bu konstruksiyasından asıldı mühərrikin. Bu mühərrikin müəyyən o nətər deyərlər, parametrlərindən asıldı, ancaq konstruksiyasından asıldı. İndi biz onların hamısının müəyyən xarakteristikalarını burada çıxarmışıq. Birinci, Rx. Burada, bax, bu Rx 0 olarsa, birinci hal. Erikin sıfır olan hası halidir. Bu maşının, deyirlər buna, təxliyə mexaniki xarakterizasıdır.
тамийн хоног, Богод тамийн хоног гэж байна. Энэ ч гурав бид нараа башка багт тахлилаа гэхийг спид тахлилаа гэхийг хэлсэн. Багаларда бас бэлэ характеристикалар. Характеристикалар жетгээд ашаавьяд. Юмшалман гэдэг характеристикалар. Birinci характеристика, тамийн характеристика, сарт характеристика, галан характеристика, наварижа ашаавьяд. Bu, bu fırlanma sürətinin tənzimlənməsinin və xəlavə müqamət qoşmaqla tənzimlənməsinin formasında görüşün qularamız. İkinci, maqnit selini dəyişməklə. Maqnit selini dəyişməklə fırlanma sürətinin tənzimlənməsində xarakteristikalar yuxarı qalxacaq. Niyə? Ona görə qalxacaq ki, maqnit seli ilə maşın işə buraxılıqsa, işləyirsə, demək, doyur maqnit seli. Ha, təzdən ona mən qədər maqnit selini artırsan da xeyir olmayacaq. Ona görə məcbursan gərək maqnit selini azaldasın. Bax, burada da xarakteristikalar maqnit selini azaldıqca, bax, bu nominaldan yuxarı gedəcək tabirə. Fikir verirsiniz mi? Burada maqnit selinin azalması nəyə artmasına səbəb olur? Omega ilə artmasına səbəb olur. Bu nə qədər az olarsa, omega o qədər üzərində varyalar var qalır. Bax, bu da demək, maqnit selini dəyişməklə mexaniki xarakteristikanın nəyidi? Fırlanma sürətinin tənzimlənməsinin skemidir. İkinci, gərginlikdir üçüncü. Gərginlik bilirik ki, bu gərginlikdir. Gərginliyi daha nominaldan yuxarı qaldıranmazsa, nominaldan yuxarı gərginlik sən verənməzsə, nominaldan yuxarı gərginlik verəndə o başlayacaq, nə hallar əmələ gələcək. Sırası dolaq qızacaq, orada müəyyən hadisələr əmələ gələcək. Bunlar nətər gətirib, qəza verilməyə çalışacaq. Ona görə gərginlik daha 10%-dan artıq icazə verir. Yəni, burada bu cür gərginlik də burada, əvvəlcə bu təbiyin xarakteristikadır, bu qalan xarakteristikalar aşağı gedəcək, yumuşaq xarakteristikalardır. Yəni, fırlanma sürəti, bax, belə nəqayb olur, tənzimlənir. Fırlanma sürətinin bir tənzimlənin metodudur, bunu da çox vaxt avtomat transformatorlarından nəqayblar, həyata nəqayblar keçirir. Bunları yazırsın, deyir siz, qeyd edirsiniz, deyir siz. Mən istəyirəm ki, o bəzi xarakteristikaların o alınması məsələsini sizə başa salın, məcru alınma xarakteristikaları. Bax, burada bu formulanın alınmasını mən istəyirəm sizə başa salın. Bərabər, elektrik hərəkət qüvvəsi və rejimində plus I, A, R. R, A. Elektrik hərəkət qüvvəsi bərabərdir K, Fi, Omega. Moment və iki momenti bərabərdir K, Fi, İyə oldu. İndi bax, bu bir formulası, bax, bu iki, bax, bu da üç. Bax, bu ikinin qiymətini birdə yerinə yazsaq, alaraq U bərabərdir. K, Fi, Omega, plus, İ, A, R, A. Oldu. Burada nə qayıq? Burada omeganı tapaq. Omeganı burada tapsanız, özünüz tapın onu. Mən onu bir triyama yazıram, vaxt getməsin. Omega bərabərdir. U, K, Fi, Omega bərabərdir. M, K, kvadratı. Ha, bu maşının mexaniki xarakteristikasıdır. Sabit cəhətdə paralel təsirlənən. Burada məsəl üçün bax bu formulada burada bax bu İ-nın yerinə də İ-nın yerinə. Bax bu artıq İ-nın yerinə də yaza bilər. R bölünmüş K, Fi.
Oldu. Bunların hamısını getireyim. Bak burada yerine koysanız, gözünüz orada romeliğin, bak böyle bir formül alacaksınız. Buna deyirler, mühendiki, mekaniki karakteristikası. Bak bunu, aklımdan ben size yazdım. Onu gerektirirler, ben onu yazıydım ki, bir mecbur aldım. Oldu. Bunun da var bunlar, bu formülanın. Müəyyən dəyişikliklər edirlər, nə cür dəyişikliklər edirlər? Omega bərabərdir. Bunu bütün hamısını A-yla işarə edirlər. Bunu da B-lə B-M. Bu nə təmlidir? Düzlət təmlidir. Ona görə də, bax, bunlar bunlar belə düzlətlər alır. Düzlət təmlidini də qurmaq üçün funksiyasını bunu iki növdəni qursanız, bəs. İki növdəyə əsasən qalarırlar. Yəni, o, bu. Bak, bu paralel təsirlənən, ardıcıl təsirlənən nədir? Ardıcıl təsirlənəndə də belədir formula. Mən kitabın çıxarmışını yazmıram. Burada A-dır, burada kök altında M-dir, minus B. Bak, belə bir formula yamayın. Bak, bu formulanın grafiki belədir. Ama burada omega'dırsa, burada m'dirsa, bu formulanın grafiki belədir. Ona göre ardıcıl təsirli mühendiki yanında saxlayıp işe bırakanda hökmən onun valında müəyyən moment olmalıdır. Müəyyən moment olmalıdır. Eğer valında müəyyən moment olmasa, gözü bu razılsa gider. Ona göre ardıcıl mühendiki güçsüz işe bırakmak olmaz. Əsas fərqləndirici cəhət bu ardıcıl mühərrikin güclüz şəhər. Qarışıq təsirlənən mühərrik. Qarışıq təsirlənən mühərrikin xarakteristikasını bax burada belədir. Bax bu paralel təsirlənən bir noktada ardıcıl təsirlənən isə belədir. Qarışıq da bax bunun ortasında. İkisinin arasında qarışıq təsirlənən. Bu qarışıq təsirlənən. Bu paralel. Bu da ardıcıl. Bu da omega. Burada. Burada bir gerek cevap verirsiniz. Birinci bir başa işe saldığıyla. İkinci alçalmanızı gelmedi. Ailemendi. Elavim Muhammed koşmakla. Çünkü alçalmanızı gelmedi. Yəni, bax, bu üsulun üçün də sabit gəliyən maşınların qarını işlər salıdır. Burada bir dənə əsas fərqləndirici cəhət budur ki, arzıcı təsirlənən mühərrik işə salanda heç bir onun güc altında işə salmaq lazımdır. Güçsüz onun işə salmaq olmaz. O formulanın alınmasını mən sizə bax burada göstərdim. Yəni burada bu əsas asıllıqlardan istifadə edirlər. Əsas gərginliklərin tənliyidir. Sonra elektrik hərəkət qüvvəsidir, momentin tənliyidir. Burada bax bu qiymətini, elektrik hərəkət qüvvəsini burada yerinə yazırlar. Burada yerinə yazandan sonra bir də iyanı burada tapırlar. İya nəyədə var? Komik bölünmüş kaynağı gətirir. Orada yerinə qoyanda və hərkin mexaniki xarakteristikasının formulasını aldı. Həmən formula baxdıq. Bu formulaya əsasən də mən dedim ki, fırlanma sürəti nəcüm tənzimləri, əsas 3 sürman tənzimləri, əlavə müqavət qoşmaqla, ikinci vaqi sildir dəyişməklə, üçüncü gərginliyi dəyişməklə. Əlavə müqavət qoşmaqla belə aşağı gedir. Xarakteristikanın demək olar ki, səhvliyi get-get azalır, müqamət çoxaldıqca. Sonra, magnet selini dəyişməkdir. Magnet selini biz azalda bilərik, onu xartıra bilmərik. Ona görə ki, maşın işləyir, o pastayan, onun elektromagnet sistemi qoymuş şəhərdə olur. Burada nə qədər eləsəniz siz, o riyastatla nə qarşısanız siz onu artıra bilməzsiniz. Burada da xarakteristika yuxarıya doğru gelir. Ona görə ki, magnet selini azaltdıqca omega artır.
Sonra bir de gerginliği ne var bakmalı, azaltmak lazımdı. Bu da aşağıda doğru girdiğim hali gibi kaldırabilir. Bak bu üç kurma, kurlanma tezliğiyle maşının kararıyla temizliğiyle. Aşağıdaki sularla domuzlama olur. Siz bilirsiniz ki iki tür domuzlama var. Bir mekaniki domuzlama var, bir elektrikli domuzlama. Elektrikli domuzlama, mekaniki domuzlamaya nispeten müəyyən üstünlüklərə malikdir. Burada sənislik domuzlamanın vəsait məsələləri var. Ona görə elektrikli domuzlama həmişə daha tərbiyyələr sənayədə domuzlama sahibdir. Elektrikli domuzlama sahibi gəlin maşınlarının aşağıdakı sular var varlığı, əksinə qoşma ilə, sonra generator tormozlama ilə, bir və üçüncü dinamiki tormozlama ilə, dinamiki tormozlama. Əksinə qoşma tormozlama, məncura varlığı, əksinə qoşma ilə tormozlama aparanda, naxarlı, demək nə varmaq lazımdır? Növbəli qütblərini dəyişmək lazımdır. Kürüsü, kürüsü, yerini, nə varmaq lazımdır? Ya növbəlin kimi dəyişmək lazımdır, ya da təsirlənmək lazımdır. İkisini də eyni vaxtda dəyişsəniz, alınmaz. Ancaq gərək bunlardan birini dəyişsiniz. Sonra var dinamiki tormozlama. Dinamiki tormozlama iki halda alır. Birinci halda alır ki, onu dövrədən açırsan, ona nə verirsən, dövrədən açıb müqamət tutarsan, ona qoşursun. Bu dinamiki tormozlama rejimi. Dinamiki tormozlama rejimi, bax belə aparılır. Bir də dinamiki tormozlama kondensatorlarla aparılır. Ona deyirlər, kondensatorlarla aparılanda özünə təsirlənmə, tormozlanması o, nə deyir, dəyişmə müqamətlə, qapamaqla gedən tormozlama rejimi deyirlər, asılı olmayan, özündən asılı olmayan tormozlama rejimi. İndi bu saat onları biz aha. Bu ya bir, bu ya iki. Bu qədər bir vaxt belə işləyirsə, biz nalar yoruluruz. Bunların yerini nalar edib dəyişdirir. Dəyişdirəndə, bax, istiqamət belə olur. Yəni, burada plus, minus. İndi dəyişdim, minus bu tərəfəndir, plus bu tərəfəndir. Ona deyirlər, əksinə qoşma ilə qoşma. Əksinə qoşma ilə tormozlama aparanda maşın dayanan kimi onu açmaq lazımdır dövrədə. Yoxsa o təzdən öz inersiyasında geriləcək. Bax, geniş tətbiq olunan tormozlama sistemlərindən biridir əksinə qoşma ilə. Bu, yəni bu tormozlamanın əsas yaxşı cəhəti nədir? Yəni burada çoxlu qızma, yəni məsələlər alınmıyor. Bu, yaxşı. Bu məsələyi bunu yaxşıyız. Bir də var ki, dinamiki tormozlama. Dinamiki tormozlama nə deyil? Dinamiki tormozlama odur ki, açırsan, nəyə qoşursan onu, müqamətlə nə var isən, bağlayırsan. Müqamətlə qısa qapayırsan, müqamətlə qısa qapayanda tormozlama başlayır. Bu tormozlama yaxşı cəhəti var, lakin pis cəhəti, bunun çatışmayan cəhəti odur ki, çoxlu qızma mələrdə qiyastatda. Qiyastat qızır, ikilər. Bir də var ki, bu tormozlamanı həyata keçirirlər kondensatorları qoşmaqla. Kondensatorları qoşurlar, parabel qoşmaqla kondensatorları daha yolda tormozlamanı həyata keçirirlər. Bu da bu. Nə cür eləmək lazımdır? Dövrədən açmaq lazımdır kondensatora. İşə salıb bağlamaq lazımdır. Buna da deyirlər. Bir də var generator. Generator da tormozlama, siz bilirsiniz ki, mühəkkik elə bir vəziyyətdə olmalıdır ki, onun növləri, onun üstündə yazılmış o məhzərlər, surətlər, nədir, məhzusu deyirsiniz, ora saçlar tutusunu, onun yanında növfə var. O növfədə yazılır ki, mühəkkikin fırlanma surəti 1450-dir. Gələk o 1450-dən böyük surətlə fırlansın. Yəni, o böyük surətlə fırlananda, maşın keçir, generator rejimində başlayır, nə bilir, şəbəkəyə elektrizi geçirir. Bu da hansı zaman olur, hansı hallarda olur? Bax, bu qaldırıcı kranlarda və s. bir olur belə şeylər ki, ifrat edilən zaman, mümkün edilən zaman, bu belə hadisələr olur, başa gəlir, başa gəlir, belə bilər.
da yaratıbabı, yaratıbabı diye sağlık cemiyon kayıtları toplumda olmasın. Ayrım ve son bu var, toplumda yazılır. Benim için Allah'ın toplumda olmasın. Aşağıya ki bırakır zaten. Şey, o başlayır, böyük sürətlə nə var mı? Fırlanmalar. Böyük sürətlə fırlananda, bax bu bir dənə formula yazmışdım, sizə mən bəyatlarım. Bax o, nəyə yazmışdım? İ bərabərdir, U, minus Y, bölünmüş R, A. Y nəyə bərabərdir? Yazdım ki, Y bərabərdir, K. Fi omega. Yəni bu başlayır artmağa. Bu o qədər artır ki, bu artanda ta U-dan böyük olur. Gərginlikdən böyük olan kimi bu öz istiqamətini dəyişir. Öz istiqamətini dəyişir ki, tormozlayıcı moment yaradır. Oldu. O işə salma sistemində siz fikir verdiniz, orada bir əlavə qolaq. Əlavə qolaq nədən ötər? Əlavə qolaq olmadan ötər. Kommutasiyasını, kommutasiyanın yaxşılası. Yəni, qırılcımlama o şortlu ilə kollektor arasında qırılcımlama yox. Buna deyilər kommutasiya. Yəni, kommutasiyanı qalarmaq lazımdır, azaltmaq lazımdır. Bax, bu əlavə dolaqda onlar növbəri təhqiq edirlər. Əlavə dolaqda növbə dolaqdan ayrılır, əsas kütlərin arasında yerləşdir. Şimdi mən istəyirəm onu sizə bir balaca yaxşı başa salam. Bax, maşın bax belədir, belə bir magnet sistemi belə bir xüsusiyyətə malikdir. Yəni burada birinci halda yatara heç nə qoşulmur. Yatara heç nə qoşulmur, yatır cəryanı sıfıra verir. Burada magnet sahəsini yaradan ancaq təsirlənmə dolalığı, təsirlənmə cəryanıdır. Bax o magnet sahəsi şimal qütbdən cənub qütbünə gönül belə istiqamətləndirir. Özü də bax bu qütb simetrik olaraq bax, bu qütbü, D qütbü yerindədir, oxu üzərində yerləşir. İndi ikinci hala baxaq. İkinci halda nəyi göstərilir? İkinci halda göstərilir ki, bax, bu yoxdur. Əsas magnet seli yoxdur, təsirlənmə dolağının. Həm də növbə dolağının magnet seli. Bax, növbə dolağının magnet seli də, bax, bu cür yazdır. Oldu. İndi üçüncü hala baxaq. Üçüncü halda demək olar ki, həm növbərdə olan qoşulu Magnitskiya, həm də təsirlənmə dolağı işləyir. Təsirlənmə dolağına da cəriyan verilir, təsirlənmə dolağı magnit sahəsini yaradır. Həm növbərdə olan magnit sahəsini yaradır, həm təsirlənmə dolağı. Bax, o təsirlənmə növbərdə dolağının yaratdığı magnit sahəsinin təsirlənmə dolağına olan təsirinə, magnit sahəsinin olan təsirinə deyirlər növbərdə reaksiyası. Növbər reaksiyası bax bu. Bu maşınlarda da əsas növbər reaksiyası eninədir. Müəyyən hissəsi də uzunlardır. Həm də eninə olan hissəsi çoxdur. Bax bu eninə növbər reaksiyasının təsirindən bu əsas magnet seli yoxdur. Əsas magnet seli belə deformasiya olur. Bax fikir verirsiniz mi? Mən burada belə göstərmişəm sizə. O deformasiya olmayanda bax, ona deyirlər elektrik maşınlarında həndəsi ox. Bax, bu həndəsi ox. Həndəsi ox elə yerləşdirilib ki, orada demək magnet seli, elektrik hərəkət qüvvəsi sıfıra bərabərdir həndəsi oxda. Həm də burada bu halda, bax, bu növbə reaksiyasının təsiri nəticəsində həndəsi ox müəyyən bucaq qədər ayrı öz yerini dəyişir. Yəni, bax, belə belə bir alfa ucağı qədər buldu. Həm də soq sürüşür. Bu həm də soqun belə sürüşməsindən alınan oxa deyirlər fiziki. Amma deyirlər həm də o fiziki neytral. Yəni bu maşınlarda fiziki neytral belə alınanda maşında başlayır müəyyən qırılcımlar çoxalmağa. Kollektorla şoklular arasında qırılcımlar artır. Bax bu növbə reaksiyasının təsirindədir. Yəni, bu həmişə, bax, bu nol vəziyyətdə duranda qırılcımlar yoxdur. Həm də bu ki, gəlin belə bir vəziyyətə düşür, istər-istəməz
Nəğari qığılcımların yaranmasına səbəb olur. Ona görə o dolaqlar ki, biz deyirik ki, bu maşının burası burada yerləşdirilir. Bu dolağa deyirlər, bəyək şəkildi çəkmişdim də. Buna deyirlər, əlavə dolaqdır. Tafallit elini dolaq deyirlər rus dilində buna. Əlavə dolaq, biz əlavə yazaq da. Əlavə dolaq. Bu yatırın, hər iki tərəfində bunu yerləşdirirlər. Aha. Bu əlavə dolağı, bu da yatırdır. Bu yabildir, bu da yaykidir. Bu da əlavə dolaqdır. Əlavə dolaqdır. Bunun uclarını burada D1-lə göstərirlər. Burada da D2-lə. Bu nə yaradır? Bu onu yaradır ki, o əksinə, o yaranan maqnit sahəsinin əksinə bir maqnit sahəsi yaradır. Əlavə dolaqdır. O əksinə sahə, bax, bu deformasiyanın nəqarəyə qarşısında tam ala bilmir. Bu bəyən qədər nəqarəyə qarşısında onun nəticəsində nə olur? Onun nəticəsində demək, o qırılcımlar kommutasiya prosesi nəqarə maşında yaxşılaşır. Kommutasiya prosesinin yaxşılaşması üçün istifadə olunan üsullardan biri, bax, bu əlavə dolaqların yerləşdirilməsidir. Bundan əlavə nağarınlar, böyük güclü maşınlarda da belə bir variantı nəcür edilir və kompensasiya dolağı yerləşdirilir. Kompensasiya dolağı, demək, bu bizim manik başlıqlarıdırsa, bax belə də, burada da bilirsiniz ki, təsirlənmə dolağıdır. Bax, burada nə yerləşdirirlər? Kompensasiya dolaqlarını. Bu da müəyyən qədər nağarı yaxşılaşdırır. Hər iki demək dolağın qadı tətbiq sahələri var. Bundan ötəridir ki, maşında yaranan eninə, uzunma, lövbə reaksiyasından arasında yaxşılaşdırırsan. Onunla yaxşılaşdırmaq üçün ya əlavə dolaqdan istifadə olunur, ya kompensasiya dolağı. Böyük güclü maşınlarda kompensasiya dolağı yerləşdirir. Kompensasiya dolağı var. Kompensasiya dolağı var. Bu dolaqlar var. Yox, bu heç ara qoşulmur. Onda kompensasiya dolağı varsa əlavə dolaq olur. O ardıcıl olaraq şeylə qidalanır. Lövbə dolağı. Həcum yaranır, ümumi halda. Bax, onu mən istəyirəm ki, sizə belə çəkəm. Burada yaranan lövbə reaksiyası, bax, bu uzunluğa. Bax, belə ki, durur, bax, bu maqnit hərəkət qüvvəsi görürsünüz, bu maqnit seyrələdir. Bax, bunun uzunluğa mürəkkəbəsi budur, eninə mürəkkəbəsi budur. Eninə mürəkkəbəsindən danışdım. Bax, burada da həm də belə vəziyyətdə həm uzunluğa, həm eninə yaranır. Lövbə reaksiyası yaranır. Bunların da hamısının, hər ikisinin də müəyyən mənada maşının kommutasiya prosesində təsiri var. Bax, bu bütün o əlavə dolaqdır, kompensasiya dolağıdır. Bax, bu məqsədlər üçün nə qaydır? Tətbiq olunur.